Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Hər il fevralın 21-i Beynəlxalq Ana Dili Günü dünya ölkələrində yaşayan güneyli fəallar İranda Azərbaycan dilində təhsil hüquqlarının müdafiəsi ilə bağlı müxtəlif tədbirlər keçirir. Bu kampaniyanın əsas məqsədi ana dilində təhsil hüququnun təmin edilməsinə nail olmaqdır. Belə dəstək aksiyalarından biri ABŞ-ın Michigan ştatında yaşayan güneyli qadın hüquqları fəalı Türkmen Gəmiçi tərəfindən başlanıb. Türkmen xanım Skype vasitəsilə hazırda studiyamıza qoşulur. Türkmen xanım, kampaniyanız haqqında bir qədər ətraflı məlumat verməyinizi istərdik. Buyurun. Mən bu kampaniyana barəsində bu qədər deyim ki, bu işin başlanışı İrandakı güneyli aktivistlerin tərəfindən olub və mən bir dəstəkçi kimi onlara dəstək vermişəm bu konuda. Dediyiniz kimi, fevriyənin 21-i ki, İsfənd ayının 2-si olur. Ana dili günü adlanılıbdır UNESCO tərəfindən 1999'dan bu tərəfə və İranda olan ana dilinə maraqlı olan insanlar, özəlliklə güneyli fəallar Türk millətinin tərəfindən bir təmsilci kimi çalışıblar ki, bir neçə ildir çalışıblar ki, bu günü kutlasınlar. Bu il daha rəsmi bir şəkildə qanuni olaraq çalışıblar ki, rəsmən mücavviz alsınlar və bu günü kutlasınlar. Geçen illərdə yaranan sorunlar qabağa gəlməsin və geçen il Tehranda, İslam Şəhər tərəfində, Niyandabda, Əhər şəhərində və Məlikanda şəxsi evlərə toplanmışdılar və orada bu günü qutlamaq istəmişdilər ki, təəssüflə bəziləri tutuldular və bir neçə həftə, hətta bir tədadı, bir iki ay bazlaşdı oldular. Və sonra azad oldular. Bu il bu məsələ, bu sorunlar qabağa gəlməsin deyə daha rəsmi bir şəkildə çalışıblar ki, mücavviz alıb və bu günü qutlasınlar. Türkmen xanım, sizin özünüz üçün ana dili gününün əhəmiyyəti nədən ibarətdir? Siz məktəbdə ilk günü necə xatırlayırsınız? Ana dili gününün əhəmiyyəti əslində bizlərə, yəni İranda olan türklərə və ya genelde İranda olan qeyri-fars dilinə danışan millətlərə əhəmiyyəti yalnız o dili qorumaq məsələsi deyil. Yəni, ana dili məsələsi insan haqları məsələsidir. Ana dilinin əhəmiyyətinin barəsində çox yazarlar yazıblar və fərqli insanlara mərbut olan elmlərdə, rəvanşənası olsun, camişənası olsun və bu bölümlərdə çox yazılar yazılıb. Mən onun əhəmiyyətin çox bəlkə burada fürsət olmaya açıqlayam. Ancaq bu qədər deyim ki, bugün İranda qeyri-fars dilinə danışan millətdə artıq düşüncələrin, təfəkkürlərin və ehsasların izah eləyə bilmirlər ana dillərinə və bu məsələ yalnız dil qoruma üçün bilirsiniz ki bu gün əsasən o dillər ki aradan getmək halındadır onları qorumaq üçün və insanların haqlarını qorumaq üçündür. Xop, türk dili biz bilirik ki elə Quzey Azərbaycanda və Türkiyədə hər kəs kullanır bu dili və yalnız Türk dilini qorumaq məsələsi deyil, insan haqlarını qorumaq və kimliğimizi qorumaq və eləyə bilək ki, öz dilimiz ilə ehsasımızı və ya hətta rəsmi bir yerlərdə, rəsmi bir dil axıcı danışmanı hətta biz ondan da aciz olmuşuq və bugün yazmaq və oxumaq bilmirik. Yazmaq və oxumasını bilmirik və təhsil almamışıq. Artıq bir savadsız insan kimi insanları savadsız bir insan kimidirlər və bu insan haqları bir məsələsidir. Ona görə bugün bir bəhanədir ki, biz bu məsələni və güneydəki fəallar çalışırlar ki, bu məsələni gündəmə gətirsinlər və onun nə qədər əhəmiyyətini həm İranın dövlətinə və həm başqa dildə, yəni fars dilində danışan topluma da anlatsınlar. Türkmen xanım, hər il bu aksiyalarda İranda onlarla güneyli fəal həbs edilir. Bu fəallar hansı ittihamlarla qarşılaşır və onlardan hansı hələ də həbsdədir?
Bildiğim kadar geçen yıl tutuklananlar, ben bildiğim kadar indi hapiste değiller, özellikle o günü kutlamak için. Ama bugün genelde ana dilinin ve ana diline medresemiz olsun diye onlar ki faaliyetler olup ve çalışmalar olup bugün onlar biz zindanımız vardı Cüneyli faallardan. Ve ben böyle diyeyim ki bunları İqdam Əliyə Əmniyyəti minni adıyla nəzmi umumini bir-birə vurmaq, yəni Bərhəmzədənə nəzmi umumi İqdam Əliyə Əmniyyəti milli görürsünüz ki, mən özüm bu ibarətləri bilmirəm nəzir türkcəsini unvan eləyəm. Ve bu adlar ile, yani emniyet millini siz çalışırsınız, pozasız ve umumi nəzmi siz çalışırsınız, bu adla bunları ittihamları da ve tuturlar bunları. Türkmen xanım, artık illerdir Güneyli fəallar bu aksiyaları keçirir. Bunun nəticəsi nə olur? İran hökumətinin buna reaksiyası nədən ibarətdir? Ve siz inanır mısınız ki, ana dili həqiqətən də məktəblərdə bir gün tədris olunmağa başlayacaq və bu nə vaxt baş verə bilər? Baxın, biz bugün bir sərə tənqid edənlər var ki, biz nədən məsələn bir günü qutlamaq üçün bu əbadda kampaniya dəstək veririk. Mən bunu istəyirəm deyəm ki, sadəcə bir günü kutlamak, bu gün bence 3 saatlik bir mərasim olacaktı, kutulacaksın. Ama bizim hedefimiz ve niyetimiz nedir? Biz nihayette istirik ana dilinde yazıp okumağa imkanımız olsun, adam dilinde təhsil almağa imkanımız olsun ve ana dilinde medresemiz olsun. İndi bu amacımıza hərəkət etdiyimiz için gərək bir addımlar ataq. Ve bu addımları gərək barışıq bir yollarla ve bir diyalog tapaq ki, o hakimiyyətdən ki, bu qanun, bu haqqı bizi qanunda da nəzərdə alıb, yəni İranın yasa qanununda və qanun əsasısında ana dilində təhsil almağa qanun vardı və bu nəzərdə alınıbdır. Biz istəyirik, bu dəvəqə güneyli fəallar istəyirlər bu imkan ki, qanunda da bizə nəzərdə alınıbdır. Bunu elə o dövlət ilə, o hakimiyyət ilə arada qoysunlar və bir barışıq bir yollarla və diyaloq ilə bu imtiyazı və bu haqqı bir türk millətinə, təbii bu iş əgər başlanışı başlansa, başqa dillərdə danışan millətlərə də bu haqq qazanılacaqdır. Və əslində bu məsələ ana dili günün kutlamaq, bu məsələni gündəmə gətirməkdir, bu məsələni təkrarlamaq ilə məsulların və o hakimiyyətin qulağına yetirən və onların eyni halda etimadın cəzb eləyə ki, bu iş bir mədəni bir işdir, bir qanuni bir haqdır və heç bir başqa siyasi bir təmayullar ilə əlaqəsi yoxdur bu işin, sadəcə insan haqları məsələsidir ki, qanun, Cumhuriyyət İslaminin qanununda da nəzərdə alınıb. Qadınların, anaların, nənələrin ana dilinin yaşanmasında rolu haqda nə deyə bilərsiniz? Baxın, yəni ana dili deyəndə elə adı üstündədir, ana dili. Yəni bir uşaq dünyaya gəlmədən öncə ananın qarnında ana ilə ilişki qurur, ana dili ilə. Yəni bir ana bir uşağı ilə dünyaya gələndən və hətta qarnında olandan irtibatı var və əlaqəsi vardır. Və bu məsələ nə qədər önəmli olduğu, yəni rəvanşinaslar bu məsələyə barə danışıblar və çox bir insanın necə karakterinin şəkli tapmasında, dünyaya necə baxmasında, ehsasın və istəklərin necə bəyan eləməsində yəni heç bir şərtimiz yoxdur və anaların indi bugün biz ana dilində
təhsil eləmirik və çün ana dilini öyrəşmirik və cənəlləşmir bizim dilimiz, biz keçmişimizlə, gələcəyimizlə və ətrafımızla irtibatımız kəsilir. Yəni, bir uşaq artıq anası ilə və keçmişi ilə ucuşu gərə irtibat bərqərar eləyəmir və yalqız qalır. Bu məsələ çox önəmlidir. Yəni, dil ki, bir irtibat qurma əbzarıdır, insanların əlindən alınır. Və bir uşaq keçmişdəki kültürünlə, ata-babasının kültürünlə irtibatı kəsilir və sanki heç bir keçmişi yoxmuş. Çox sağ olun, Türkmən xanım. Təşəkkür edirəm müsahibəyə görə. Sağ olasın.